Həsən Ağa Səttaroğlu Turabov 24 mart 1938-ci ildə Bakı şəhərində anadan olub. 1971-ci ildə əməkdar artist, 82-ci ildə isə xalq artisti adına layiq görülüb. Arazın o tayı da, bu tayı da mənim doğma elobamdır. Elin doğu başı bu başı olmaz, bunu sırğı elə, as qulağından. Bakış, hop. Qul bəkçilərinə yığışdı, rədd ol burdan. Daş, bəs şahənşahın fərmayışı necə olsun? Onun qoyun sürüləri bəs harda olsun? 1987-2001-ci illərdə teatrın direktoru və bədii rəhbəri vəzifələrində işləyib. Məktəb illərində Solmaz adlı bir qızı sevir, sonralar bu sevgi daha da güclənir. Lakin Turabovun həm aktyor, həm də bakılı olması bu sevdaya mani olur. Qızın əslən Şuşalı və Qasımbəy Zakirin nəticəsi olan anasının Turabov xoşuna gəlmir. Uzun çək-çəvirdən sonra onlar nişanlanır, lakin sonradan Solmazı başqa adama ərə vermək istəyirlər. Solmaz xanım heç kimə heç nə demədən Həsən Turabova qoşulub nikah idarəsinə gedir. Onlar özlərinə yüngülvari toy edirlər. Daşqın, Yalçın və Sevin adlı övladları dünyaya gəlir. Azərbaycan tarixində atılmış 5 ən yanlış addım kitabı 3-cü dəfə nəşr olunub. Kitab çatdırılma yolu ilə satılır. Metrolara çatdırılma pulsuzdur, eyni zamanda rayonlara çatdırılma mövcuddur. Əlaqə nömrəsi 050-291-78-98. Aktyor böyük oğlu Daşqının polis olmasını istəmir, ancaq onu fikrinə yayındıra bilmir. 1997-ci ildə Siyəzəndə xidmət edən Daşqın 8 mart günü ailəsinin yanına gəlir. Bacısı ilə görüşəndə ona deyir ki, istəyirəm rayona gedməyim, bir neçə gün Bakıda qalım. Amma sonra fikrin dəyişir və gedir. Martın 10-da əməliyyat zamanı cinayətkarın açdığı atəşdən vəfat edir. Daşqının ölümü ilə bağlı məlumatlardan biri budur ki, evi axtarılan şəxs polis əməkdaşlarına xəbərdarlıq edir ki, yataq otağını axtarmasınlar, orada heç nə yoxdur. Lakin axtarış evin hər yerində aparılır və bu zaman evi axtarılan şəxs birbaşa rəisi güllələyir. Lakin bu versiya təsdiqlənmiş versiya deyil, şayə kimi dolaşmaqdadır. Daşqın vurulanda Həsən müəllimə xəbər çatır, o inanmır. Necə yəni, daşqını vurublar, axı onunla təzəcə danışmışam deyir. Oğlunun ölümünə qədər səhhətindən şikayətçi olmayan aktyor sonradan ciddi xəstəliklərlə üz-üzə qalır, ürəyi zəifləyir, şəkər xəstəliyindən əziyyət çəkməyə başlayır. O teatrdakı bütün rollarından imtina edir. Hər gün ailəsindən xəbərsiz, gizlin-gizlin Daşqının qəbrini ziyarət edir. Dünyasını dəyişməzdən əvvəl dəfələrlə ailə üzvlərinə və dostlarına vəsiyyət edir ki, mənə nəsə olsa, oğlum Daşqının sol tərəfində dəfn edərsiz. Oğlu həlak olandan sonra qızı Sevinc yeni doğulan oğluna qardaşı Daşqının adını qoyur və həyat yoldaşının razılığı ilə oğlunu Turabov soyadı ilə yazdırır. Həsən Turabov isə buna razı olmur, deyir, ölmüş adamın adını qoymayın, düşər düşməz olar. Lakin Sevinc inad edir və arzusunu həyata keçirir. O müsahibələrinin birində deyir, oğlum uşaq vaxtı çox dəcəl idi, onu bir-iki dəfə vurdum, daşqın yuxuma girdi, ondan sonra vurmadım. Atam da deyirdi ki, ona toxunma, sən ona toxunanda daşqın yadıma düşür. Atam oğlundan sonra yaşamaq istəmirdi, dərmanlarını da atmırdı. Yalandan deyirdi ki, özümü yaxşı hiss edirəm. O nə yaşadısa, bizim sayəmizdə məcbur yaşadı. Evdə də qardaşımın şəklini divara vurmuşdu. Bəzən işdən gələndən sonra saatlarla əyləşib onun şəklinə baxırdı. Ürəyinə görə atamın ayaq damarlarında əməliyyat aparmışdılar. Bir gün ayaqlarını açıb mənə göstərdi, dedi, Sevinc bax, ayaqlarım yavaş-yavaş sağalır. Səhəri gün 2003-cü ilin 23 fevralında anamla televizora baxdı, xeyli dincəldi. Sonra gəldi otağa məndən soruşdu ki, Daşqın hanı? Bunu deyəndən sonra ürəyi tutdu. Elə ayaq üstəcə divara söykəli keçindi. Eyni ilə 7 oğlu istərən filmindəki Gəray bəyə kimi keçindi. Biz bilmədik, o oğlu Daşqını çağırırdı, yoxsa nəvəsini. Samuel, get. Sarı şəmistən de ki, öldürdüm Gəray bəy. Qanına qəltan elədim.
Cırılan maskalar, şişirilən məşhurlar, kölgədə saxlanan şəxsiyyətlər ifşa kitabını təqdim edirik. Kitab heç bir mağazada yoxdur, yalnız əldən satılır. Metrolara çatdırılma pulsuzdur və rayonlara çatdırılma mövcuddur. Nömrə 050 291 78 98.